Bugün Azərbaycan hakimiyyəti üçün üz qarası olan bir məhkəmə prosesi başa çatdı. Abzas Medianın gənc jurnalistlərinin üzərində quraşdırılmış bu saxta məhkəmə tamaşası başa çatdı. Ülvi Həsənli, Sevinç Vaqif qızı, Hafiz Babalı, Fərid Mehralzadə tamamilə qondarma ittihamlarla 9 il müddətinə azadlıqdan məhrum edildilər. Elnarə Qasımova, Nərgiz Absalamova 8 il müddətinə azadlıqdan məhrum edildilər. Məhəmməd Çekalov 7 il 6 ay müddətinə azadlıqdan məhrum edildilər. Bugün gənclər, jurnalistlər son sözlərini dedilər. Əslində hakimiyyətə ittiham hökmü oxudular bugünkü son sözləri ilə. Çox açıq şəkildə Azərbaycan hakimiyyətini ittiham elədilər. Çox açıq şəkildə ifadə elədilər ki, onların həbsi ilə bağlı qərar birbaşa İlham Əliyev tərəfindən verilib. Onlar ölkədəki korrupsiyanı ifşa etdiklərinə görə, onlar həqiqətləri xalqa çatdırdıqlarına görə, xalqın talan edilməsini ictimailəşdirdiklərinə görə siyasi sifarişlə, qondarma ittihamlarla həbs olunurlar. Bugün çox açıq, ciddi mesajlar verdilər. Açıq deyim ki, hamısı bir-birindən gözəl danışdı. Əvvəl Ülvi Həsənli danışanda mən düşündüm ki, artıq bu bir zirvədir. Həddindən artıq mükəmməl bir çıxış elədi. Ardınca Sevinç Vaqif qızı, bəlkə ondan da yaxşı. Biz artıq tərəddüd eləməyə başladıq ki, nə gözəl çıxışlardır bunlar. Hamısı demək olar ki, gənclərin, Fərid Mehralzadə gənc bir adamdır, 30 yaşı yenicə tamam olub. Nə qədər savadlı, gözəl çıxış elədi. Hər biri Nərgiz Absalamova, Elnarə Qasımova, Hafiz Babalı, Məhəmməd Çekalov hamısı ittiham elədi hakimiyyəti. İstəyirəm Azərbaycan xalqı bu gənclərlə fəxr eləsin. Azərbaycan gəncliyinin indiki bu möhtəşəm iradəsindən Azərbaycan xalqı qürur duymalıdır. Mən bir daha bugün əmin oldum ki, nəyə görə azad mətbuat susturulur. Baxın, bugünkü o məhkəmədə əgər aşkarlıq olsaydı, azad mətbuat olsaydı, bu gənclərin son sözləri ictimaiyyətə çatdırılsaydı, Azərbaycanda yer-yerindən oynayardı. Azərbaycan xalqı fərqində olardı ki, ölkədə necə bir mübariz gənclik yetişib. Onlar nə qədər özlərindən əmindirlər, nə qədər cəsurdular. Onlar bu məhkəmədə çox açıq şəkildə şərə meydan oxudular. Çox açıq şəkildə dedilər ki, onlar qətiyyən qorxmurlar bu şər rejimindən və onlar bu həbsdən daha da möhkəmlənərək çıxacaqlar. Daha da mütaliəli, daha da hazırlıq şəkildə çıxacaqlar və çıxan zamanda dərhal qaldırları yerdən mübarizəni davam elətdirəcəklər. Ona görə də Azərbaycan xalqının bu cəsur gənclərindən xəbəri olmalıdır. Onlarla qürur duymalıdır. Onları bağrına basmalıdır. Onları nümunə görməlidir. Onlara hər addımda minnətlər olmalıdır və dəstək olmalıdır. Azərbaycan xalqı xəbərin olsun bu mübariz gənclikdən, ona sahib çıx, onunla qürur duy, ona azadlıq tələb elə. Sağ ol.